Müşrosun ki, noyabrın 10-unda 2020-ci ildə artıq torpaqlarımız qələbə nəticəsində azad oldu. Bunun üçün başda Ali Baş Komandan olmaqla ən axırıncı əsgərə qədər hamının əziyyəti qarşısında baş əyirəm. Şəhid ailələrinə səbir, dözüm, nəsib eləsin Allah tərəfindən. Bütün burada gördüyünüz əsgərlərin hamısı Şuşanın Laçının alınmasında böyük zəhməti olub, hər bir işəsin və bunu da Azərbaycan xalqının şərəfinə sonuncu olaraq